Hər vaxtınız xeyir olsun. İstərli tamaşaçılar, diqqət mərkəzini Nigar Sabirqızı təqdim edir. Ölkəmizdə koronavirus infeksiyasının yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədi ilə təxirəsalınmaz tədbirlər davam etdirilir. Martın 3-dən 9-una dək bütün təhsil müəssisələrində dərslər dayandırıldı. Bugünkü müzakirəmiz görülən tədbirlərlə bağlıdır. Qonaqlarımız Təhsil Nazirinin müşaviri Elnur Məmmədov və Nazirlər Kabineti yanında koronavirusla əlaqədar yaradılan qərargahın üzvü, tibbi ərazi bölmələrinin idarə etmə birliyinin şöbə rəhbəri Yaqut Qarayevadır. Xoş gəlmisiniz. Elnur müəllim, artıq qeyd etdik ki, bütün təhsil müəssisələrində dərslər təxirə salınıb. Bax, bu qərar hansı zərurətdən yaranıb? Təşəkkür edirəm. Qeyd etmək istəyərdim ki, məsələ ilə bağlı bildiyiniz kimi Nazirlər Kabineti tərəfindən artıq 2020-ci ilin 30 yanvar tarixində müvafiq fəaliyyət planı təsdiq olunmuşdu və həmin fəaliyyət planında aidiyyatı dövlət qurumlarına müvafiq tapşırıqlar verilmişdi. O cümlədən təbii ki, çox böyük kütləvi bir sistemə malik olan Təhsil Nazirliyinə. Təhsil Nazirliyinin qarşısında həmin fəaliyyət planına uyğun olaraq bir neçə konkret tapşırıqlar qoyulmuşdu. Birinci növbədə xəstəliyin profilaktikasının məqsədi ilə sanitariya maarifləndirmə işlərinin həyata keçirilməsi nəzərdə tutulmuşdu ki, həmin dövrdən başlayaraq həmin tədbirlərin bütün ölkənin bütün ərazisində yerləşən ümumi təhsil və ümumi təhsil məsələlərində həyata keçirilməsi həmin andan başlayıb bugünə kimi davam etdirilir. Eyni zamanda ölkənin hər bir nazirliyin, o cümlədən Təhsil Nazirliyinin bölgələrdə əlaqələndirici qurumların və nümayəndələrin müəyyən edilməsi və onlar tərəfindən bu infeksiyana bağlı, onun yayılmasına bağlı və hər hansı daxil olan məlumatların aidiyyatı üzrə qərargaha ötürülməsi barədə tapşırıq verilmişdi. Eyni zamanda qeyd edeyim ki, həmin vaxtda zamana təsadüf edən ölkə üzrə tələbələrin bir ali təhsil müəssisəsi və bir orta ixtisas müəssisəsindən digərinə köçülməsi, o cümlədən xaricdən Azərbaycan təhsil ocaqlarına tələbələrin köçülməsi prosesi keçirdi fevral ayının 1-dən 7-sinə kimi və həmin dövr ərzində Çin Xalq Respublikasında ya hökumətlərarası təqaüd proqramlarına əsasən və ya öz hesabına təhsil alan tələbələrin Azərbaycan ali təhsil və orta ixtisas təhsil müəssisələrinə köçülməsi məsələsində onlara dəstək olmaq və bu müraciətləri xüsusi nəzarətdə saxlamaq kimi tapşırıqlar verilmişdi. Həmin tapşırıqlar arasında o cümlədən ölkə ərazisində yerləşən təhsil müəssisələrində tibbi profilaktik və sanitar epidemioloji tədbirlərin həyata keçirilməsi nəzərdə tutulmuşdu və fevral ayının əvvəlindən başlayaraq bu tədbirlərin həyata keçirilməsinə başlanmışdı. Eyni zamanda Təhsil Nazirliyi tərəfindən bütün rayon təhsil şöbələrinə, idarələrinə, ali məktəblərə, ali təhsil ocaqlarına, orta ixtisas müəssisələrinə, peşə təhsili müəssisələrinə, məktəbdən kənar fəaliyyətlə məşğul olan təhsil müəssisələrinə bu infeksiyanın qarşısının alınması istiqamətində hansı konkret olaraq işlərin görməsi barədə tapşırıqlar verilmişdi. Həmin işlərə ilk növbədə valideynlər, şagirdlər arasında gigiyenik tədbirlərlə bağlı müvafiq maarifləndirmə izahat işlərinin həyata keçirilməsi daxil idi. Eyni zamanda yerlərə verilən tapşırıqlar arasında gigiyenik məhlullarla bütün təhsil məsələlərinin təchiz olunmasına nəzarətin gücləndirilməsi nəzərdə tutulmuşdu və bu arada bildiyiniz kimi kütləvi tədbirlərin təhsil sistemi, təhsil məsələlərində bildiyiniz kimi kifayət qədər kütləvi sistem olduğuna görə mütəmadi olaraq kütləvi tədbirlər keçirilir. Bu müddət ərzində həmin tədbirlərin məhdudlaşdırılması fevral ayında tapşırılmışdı. Qeyd edeyim ki, həmin tapşırıqlar verilən zaman Azərbaycan Respublikasının ərazisində bu infeksiyaya yoluxmuş hər hansı bir hal ümumiyyətlə qeydə alınmamışdı və bu tədbirlərin əsas məqsədi də qabaqlayıcı və profilaktik tədbirlərin vaxtında həyata keçirilməsi idi ki, bu tədbirlərin həyata keçirilməsi də təmin olmuşdu. Həmin tədbirlərin məntiqi davamı olaraq və hazırda keçilən profilaktik, tibbi profilaktik və sanitar epidemioloji tədbirlərin daha intensiv şəkildə həyata keçirilməsi məqsədi ilə bu müddət ərzində qeyd etdiyiniz kimi mart ayının 3-dən mart ayının 9-una kimi bütün respublika ərazisində fəaliyyət göstərən təhsil müəssisələrində təlim-tədris proseslərinin müvəqqəti olaraq dayandırılması barədə
qərarın verilməsi barədə Nazirlər Kabineti tərəfindən bu gün məlumat yayıldı və yəni, dərslər martın 10-undan başlayacaq Elnur müəllim. Dərslər tamamilə doğrudur. Məlumata əsasən dərslər mart ayının 10-u ilk tədris günüdür və həmin gündən dərslər bərpa olunacaq. Bu müddət ərzində fevral ayından keçilən müvafiq profilaktik, tibbi profilaktik tədbirlər daha intensiv şəkildə təhsil məsələlərində keçirəcək. Təbii olaraq, əgər bu müddət ərzində mart ayının ilk gündən, yəni növbəti bir neçə gün ərzində təhsil proseslərində bir fasilə yaranırsa, həmin tədbirlərin daha intensiv şəkildə həyata keçirilməsinə bir şərait yaradılır və bu müddət ərzində daha çox təhsil ocaqlarında bu işlərin tamamlanmasına bir şərait yaranacaq. Yağız xanım, dərslərin təxirə salınması xəstəliyin yayılma riskini azaldır mı? Bilirsiniz, ümumiyyətlə profilaktik tədbirlər, mənim ixtisasım da profilaktik tiblə əlaqəlidir. Bunlar bir prosesin başlamasından qabaq aparılan tədbirlərdir. Yəni, bugün dərslərin dayandırılması o demək deyil ki, məsələn, biz riskləri yüksək qiymətləndiririk, yox elə deyil. Biz əvvəlcədən bunu önləməliyik. Ümumiyyətlə, qrip xəstəliyi, hətta respirator virus infeksiyalarının yayılmasında belə bir tövsiyələr var. Deyilir ki, xəstəlik ilk onun mövsümü başlayan zaman, əgər insanlar bu kütləvi toplama yerlərinə çıxmasalar, bir gün, iki gün, yəni öz evlərində olsalar, ümumiyyətlə bu infeksiyalar yayılmaz. Çünki bunlar insandan insana yoluxan infeksiyalardır və ətraf mühitdə davamlıqları çox aşağıdır. Ətraf əşyaların üzərində mi deyək, onlar çox uzun müddət yanı qalmırlar. Məhz bir insandan başqa insana ötürdükcə bunlar yəni inkişaf edirlər. Ona görə də mənə elə gəlir ki, bu tədbir çox doğru bir tədbirdir. Bu sual mənə hər dəfə verilirdi və mən bugün şadam ki, siz bura Təhsil Nazirliyinin nümayəndəsi də dəvət etmişsiniz və mən hər dəfə cavablandırırdım ki, bu məsələlər müzakirə olunur, bunlar nəzarət altındadır və ehtiyac olduğu zaman bu qərar veriləcək. Və bugün də bunun yəni nümunəsini biz görürük ki, burada nə qədər çox işlər aparılıb və vaxtında bu qərar verilib. Yəqin, ümumiyyətlə, uşaqların koronavirusa yoluxma halı yetkinlərə nisbətən, yəni bu risk daha mı yüksəkdir? Və onların sağalma ehtimalı nə dərəcədədir? Yəni, bilirsiniz, ən çox bu xəstəliyə yoluxanların sayı Çində baş vermişdir və biz oradan alırıq daha çox məlumatları. Və mən bunu öncə də qeyd etmişdim ki, bizim üçün biraz rahatladıcı bir faktordur ki, 10 yaşına qədər uşaqlar arasında ümumiyyətlə ölüm göstəricisi yoxdur, yəni sıfırdır. Ondan sonra 0,2% və s. bu faizlər arasında davam edir. Yəni, uşaqlar arasında yoluxma olsa da ağır xəstəliklər görülür. Və fəsadlaşmalar yoxdur. Elnur müəllim, siz bax, qeyd etdiniz ki, dərslər martın 10-undan bərpa olunacaq. Sizcə bu müddət ərzində bütün bu profilaktik tədbirlərin aparılması, yəni bu zaman yetərlidirmi? Qeyd etdiyim kimi, işlər fevral ayından başlanmışdı və mövcud sistemlə olan təhsil müəssisələrinin hamısı təbii olaraq bəzi prioritetlər nəzərə alınaraq, yəni bölgələr olaraq cənub zonası təbii olaraq prioritet bölgə olaraq oradakı işlər daha tez və intensiv şəkildə həyata keçib tamamlanmışdı. Ölkə üzrə müvafiq qrafik artıq fevral ayında tərtib olmuşdu və həmin qrafikə uyğun olaraq işlər davam etdirilir. Bəzi bölgələrdə bunlar tamamilə artıq bu günə demək olar ki, tamamlanıb işlər, digərlərində hal-hazırda hələ də davam etdirilir. Bildiyiniz ki, bu işlərdə Təhsil Nazirliyi sıx olaraq Səhiyyə Nazirliyi ilə işləyir və Respublika Gigiyeniya və Epidemiologiya Mərkəzinin əməkdaşlarına birlikdə digər aidiyyəti dövlət qurumlarının nümayəndələrinə birlikdə təhsil məsələlərində həmin tibbi profilaktik və sanitar epidemioloji tədbirlərin həyata keçməsinə şərait yaradılır və müvafiq qrafika uyğun olaraq həmin tarixə olan düşünürəm ki, bir çox təhsil məsələlərində həmin işlər tamamlanacaq. Eyni zamanda əgər zərurat yaranırsa, həmin tarixdən sonra da bəzi təhsil məsələlərində intensiv şəkildə həmin tədbirlər davam etdiriləcək. Yəni, vaxt uzadıla bilər. Bunu istisna etmək olmaz. Təbii ki, bu Nazirlər Kabineti tərəfindən verilən qərardan asılı olacaq. Aydındır. Yağız xanım, bax, ümumiyyətlə Azərbaycanda hər hansı bir məktəbdə koronavirusa yoluxma faktı qeydə alınıb mı? Yox, elə bir fakt yoxdur. Yəni, bildiyiniz kimi biz bunu bir neçə dəfə təkrarlamışıq. Üç bizim pozitiv, yəni müsbət olan vətəndaş var, hansılar ki, yəni müalicə və nəzarətdədirlər hal-hazırda və onların da heç bir ağırlaşması və kliniki yəni ağırlaşması qeyd olunmur, tam stabildirlər. Yəni elə bir hadisə yoxdur.
Bu sadəcə dövlətin qabaqlayıcı tədbirləri. Mən ona görə xüsusən vurğuladım ki, qabaqlayıcı tədbir o demək deyil ki, biz oturub gözləməliyik, xəstəliklər artsın və s. sonra bunu. Qabaqlayıcı tədbirin məqsədi elə odur ki, bu prosesi qabaqlasın. Yəni, əgər ehtiyac varsa, oturulub, düşünülüb, yəni, bu məktəblərdə dərslər dayandırılıb. Qeyd edeyim ki, təhsil məsələlərində bildiyiniz kimi, ümumiyyətlə, bugünə kimi bir dənə deyə bu kimi hal və buna şübhə halı qeydə alınmayıb. Və fevral ayından başlayaraq Təhsil Nazirliyi tərəfindən verilən göstərişlər əsasən hər hansı bir respirator infeksiyalı xəstəliyin simptomları ilə əgər, deyək ki, əgər məktəblərdən danışırsa, şagirdlər məktəbə gəldisə, onlar birbaşa olaraq yerində monitorinqlar aparılmışdı məktəblərdə və elə hallar müəyyən olunduğu təqdirdə onlar birbaşa ambulator müalicəyə yönləndirilmişdi məktəb rəhbərliyi tərəfindən. Dediyim kimi, fevral ayından artıq bu qabaqlayıcı tədbirlər görülməsi hesabına düşünürəm ki, bugün təhsil məsələlərində olan vəziyyət ola biləndən daha yaxşıdır. Yaqut xan, bax, uşaqların dərsə getmədiyi bu müddətdə onların hər hansı bir kütləvi tədbirdə iştirakı və yaxud istirahətə yollanması nə dərəcədə doğrudur? Bax, bununla bağlı hansı tövsiyələri verə bilərsiniz? Yəni, mən burada bir həkim olaraq tövsiyə vermək istəyərəm. Mən bunun doğru olduğunu düşünmürəm. Çünki biz məktəblərdə uşaqların bir yerə toplanmasını, yəni təhsil proqramlarını arasını kəsib, onların evdə olmasını tövsiyə edirik. İstəyirik ki, onlar evdə qalsınlar və bu şəraitdə uşaqları başqa bir yerlərdə bir yerə toplamaq və uşaqlar bir yana onların başqa bir böyüklərlə təmasda olmasını etmək, yəni doğru olmazdı. Və havalar da biraz daha da soyuq keçir. Respirator infeksiyaların hal-hazırda yayılan bir vaxtıdır. Adi bizim həmişə dediyimiz qrip xəstəliyin bu dəqiqə yayılan vaxtıdır. Uşaqlar arasında başqa birisi respirator infeksiyalar çox yayılır bu vaxtlarda. Və onları hal-hazırda aparıb o kütləvi toplanan yerlərə aparmaqları düz olmazdı. Və hətta onlar harasa çıxsalar da, qayıtsalar da, yenə də bizim tövsiyələrin hamısına riayət eləməlidirlər. Bu əl gigiyenasıdır. Mütləq uşaqların tez-tez əlləri yumalıdır. Çünki onların davranış, xüsusən də aşağı yaş uşaqlarda davranış qaydaları, onlar hər şeyə əl vururlar. Biz deyirik, əllərinizi ağzınıza vurmayın, gözünüzə vurmayın. Bu uşaqdır. Yəni, siz onu aparacaqsınız harasa, o oyun mərkəzlərinə və s. O bütün toxunacaq o əşyalara, oyuncaqlara və s. O sonra gözünə, ağzına, burnuna. Yəni, bu tibbi olaraq biraz düz olmaz. Gəlxan, ümumiyyətlə, uşaqlar üçün deyil, ümumiyyətlə, kütləvi tədbirlərin təxirə salınmasını məqsədə uyğun hesab edirsinizmi bu müddət ərzində? Yəni, bu məsələlər müzakirə olunur və bəzi tədbirlərin təxirə salınması ola bilər ki, bunlar müzakirə olunandan sonra əlbəttə bildiriləcək. Biz tövsiyələrimizi veririk və dəfələrlə xahiş edirik ki, bizə biraz vətəndaşlarımız kömək eləsin. Bəzən çox qəribə hadisələrdir ki, onlar irad tuturlar hər hansı bir davranışda tibb müəssisələrinə, amma özləri heç bir davranışlarında hansısa bir, yəni özlərini bir evdə otursunlar, harasa getməsinlər, yəni kütləvi bir yerlərə qatılmasınlar. Biz deyirik, xəstəsinizsə çıxmayın evdən. Hətta xəstələrimiz belə evdə oturmaq istəmirlər və sonra da bilirsiniz belə xoşa gəlməz hadisələr baş verir. Elnur bəyəm, buraxılan dərslərin ilin sonunda nəzərə alınması nəzərdə tutulurmu? Yəni, bu boşluq necə aradan qaldırılacaq? Bildiyiniz kimi, keçən il kəskin hava şəraiti ilə bağlı müvafiq Nazirlər Kabinetinin sərəncamına əsasən iki tədris günü müddətində fasilə verilmişdi keçən il yanvar ayında və müvafiq olaraq bu kimi Nazirlər Kabineti tərəfindən üst qurum tərəfindən qərarla verilən zaman sonradan Təhsil Nazirliyi tərəfindən yerlərə, təhsil şöbələrinə metodik tövsiyələr, buraxılmış saatların hansı şəkildə bərpa olunması, hansı müddətlərdə həmin təhsilin tədrisin təşkil edilməsinə bağlı tövsiyələr göndərilir. Hal-hazırda bununla bağlı qeyd edeyim ki, qərar Nazirlər Kabinetinin operativ qərargahı tərəfindən təxminən bir neçə saat bundan qabaq elan olunması nəzərə alaraq, hazırda bundan bağlı Təhsil Nazirliyi yerlərə belə bir hələ tövsiyələr göndərmir. Təbii ki, bunlar qərar qəbul olunduqdan sonra yerlərə o təlimatlar göndəriləcək. Yavuz xan, bir qədər də sosial şəbəkələrdə yayılan görüntülərlə bağlı məlumat verək. Dünəndən İçəri Şəhər metro stansiyası yaxınlığında xüsusi geyimli həkimlərlə bağlı video paylaşılıb və
İddia olunur ki, həmin həkimlər koronavirusa yoluxan şəxsi aparmaq üçün həmin ərazidə olublar. Bax, bunlara münasibət bildirərdiniz. Bu nə dərəcədə? Yəni, buna doğrudur. Rəsmi olaraq da artıq münasibət bildirilib və mən də hər dəfə, hətta bundan öncə də ilk dəfə bu görüntülər yayılanda məxsusən qeyd etmişdim ki, bu mənfi yox, müsbət bir göstəricidir. Biz tibb işçilərimizi qorumalıyıq, bu bizim birinci vəzifəmizdir. Çünki ən birinci xəstələrlə təmasda olan tibb işçilərdir. Və bütün tibb işçilərinə, xüsusən də təcili yardım briqadalarına o geyimlər paylanılıb, verilib ki, şübhə olduğu halda onlar onu istifadə eləməlidir. Yəni, əgər onlar o geyimdə gedirlərsə, hansısa çağırışa, bu o demək deyil ki, o xəstə orada sırf koronavirus xəstəsidir. Yox, hər hansı bir səbəbdən o xəstə şübhələnir özü-özündən və mən sizi əminliklə deyirəm ki, çox vaxtı bunlar insanların sadəcə qorxusu ilə əlaqəlidir. Yəni, əslində heç orada epidemioloji bir bağlantı da olmur və ona görə də bizim həkimlərimiz qaydalara uyğun olaraq o geyimlərlə o çağırışlara gedirlər. Daha bir görüntü də karantinə alınmış şəxslərin çay süfrəsi arxasında oturmasıdır. Həmin insanların, ümumiyyətlə karantində olan insanların bir yerdə saxlanılması doğrudurmu? Burada bir siz karantində saxlanılan insanlar da fərqli kateqoriyada olur. O çoxları ki, hansı ki sağlam insanlardır və onlar sərhədi keçdikləri zaman onların heç bir temperaturu və respirator simptomları olmursa, onlar sağlam insanlardır. Yəni, biz çalışırıq onları çox bir yerə toplamaqlarını, yəni qarşısına alaq. Yəni, bəzən olur elə görüntülər. Elnur bəyəm, bu müddətdə müəllimlərin iş rejimi necə olacaq? Təhsil məsələ münasibətində qəbul olmuş qərar bütün şagirdlərə, tələbələrə eyni zamanda pedagoji kollektivə aid olan qərardır və bu müddət ərzində həmin təhsil məsələsində fəaliyyət göstərən pedagoji kollektiv də fəaliyyət göstərməyəcək. Mart ayının 10-undan qeyd etdiyim kimi həmin dərslər bərpa olunacaq. Yalxan, məktəblərdə ümumiyyətlə təhsil məsələlərində dezinfeksiya işləri eyni anda mı aparılacaq? Yəni, məncə dezinfeksiya işləri barəsində artıq çox geniş məlumat verildi. Dezinfeksiya işləri əsasən gigiyena epidemiologiya mərkəzləri və dezinfeksiya edici stansiyaların yəni işçiləri tərəfindən aparılır. Mütəmadi olaraq bu proseslər aparılır. Yəni ki, onlar Təhsil Nazirliyi tərəfindən idarə olunacaq yəni. Biz əsasən tibb müəssisələrində aparan işləri yəni nəzarət edirik. Elmir müəllim, bu işlər necə həyata keçiriləcək, dezinfeksiya işləri? Hazırda qeyd etdiyim kimi, əsasən Səhiyyə Nazirliyinə aidiyyəti dövlət qurumlarla bu işlər tənzimlənir və müvafiq hələ fevral ayından başlayaraq qrafik tərtib olmuşdu. Həmin cədvələ uyğunaraq Səhiyyə Nazirliyi yanında fəaliyyət göstərən Respublika Gigiyena və Epidemiologiya Mərkəzinin müvafiq əməkdaşları tərəfindən bu işlər həyata keçirilir. Eyni zamanda buna paralel olaraq Təhsil Nazirliyi də öz təhsil məsələlərində əsasən məktəblərdə dezinfeksiya edici məhlulların həmin təhsil məsələlərinə təchizatına nəzarəti gücləndirib və eyni zamanda bu proseslərlə yanaşı məktəblər özləri də bu prosesi həyata keçirir. Təbii ki, əsas əlaqələndirici qurum burada Səhiyyə Nazirliyidir. Onun tövsiyələrinə uyğun olaraq bu işləri həyata keçirir. Məlumat lövhələrinin hazırlanması bu istiqamətdə hansı işlər görülür? Maarifləndirmə işi qeyd etdiyim kimi artıq fevral ayına başlamışdı. Burada müvafiq kommunikasiya vasitələri üzərində bəzi hallarda bu valideynlərinin birisiz istifadə etdiyi sosial şəbəkələr, WhatsApp qrupları olur. Bunların üzərindən ümumi hazırlanmış Təhsil Nazirliyi tərəfindən tövsiyələr onlar həm valideynlərə, həm şagirdlərə, eyni zamanda ali və orta ixtisas müəssisələrində təhsil alanlara və təhsil verənlərə o məlumatlar çatdırılmışdır. Bilirsiniz ki, Ümumdünya Səhiyyə Təşkilatı tərəfindən nəzərə alaraq ki, bu ümumi bir qlobal problemlə hazırda bəşəriyyət üzləşir. Bundan bağlı müvafiq tövsiyələr verilmişdir və həmin tövsiyələrin aidiyyəti dövlət qurumları, yəni Səhiyyə Nazirliyi və s. onların əsasında öz metodik tövsiyələrini hazırlamışdır və ona uyğun olaraq maarifləndirmə işinin bir tərkib hissəsi olaraq əsasən normal fəaliyyət dövrdə olan gigiyenik qaydalar bir daha xatırlanmışdı və onlara riayət olmasının ciddiliyi, buna ciddi zəruriyyətin olması xüsusilə vurğulanmışdı və bunlara əməl olunmasıyla bağlı təhsil məsələlərində pedagoji kollektivə də tapşırıqlar verilmişdi. Qeyd etdiyim kimi, həmin dezinfeksiya edici məhlullarla bütün təhsil məsələlərinin təchiz olunmasına artıq fevral ayının əvvəlindən ciddi nəzarət olunur. Yaqut xanım, koronavirus infeksiyasına yoluxan şəxslərin müalicəsi hazırda necə davam etdirilir?
Əslində, mən xüsusən qeyd etdim verilişin əvvəlində ki, bizim koronavirusa müsbət çıxan o 3 xəstəmizin kliniki vəziyyəti stabildir. Yəni, onların elə bir ciddi kliniki simptomları da yoxdur. Və bu, içindən gələn raportlarda da əvvəldən bizə bildirilmişdi ki, böyük əksər bu yoluxmuş insanlar yüngül formada keçirir xəstəliyi və heç bir xüsusi müalicəyə ehtiyacları olmur. Bizim bu nəzarətimizdə olan vətəndaşlar da dəstək verici müalicə alırlar, hər hansı başqa bir respirator virus infeksiyası zamanı. Yəni, heç bir xüsusi müalicəyə hələ ki ehtiyacları yoxdur. Bir məsələni də qeyd etmək istəyirdim ki, fevral ayının sonundan artıq Təhsil Nazirliyinin özündə də xüsusi qərargah yaradılmışdı. Qərargah 24 saat fəaliyyət göstərir. Bundan bağlı Təhsil Nazirliyinin əməkdaşlarının növbətçiliyi müəyyən olunmuşdu və Təhsil Nazirliyinin 146-2 xüsusi hallar üçün nəzərdə tutulmuş və daimi fəaliyyət göstərən qaynar xətti 24 saat rejiminə keçirilmişdi. Bu müddət ərzində 6-cı gün və şənbə günü və bazar günü daxil olmuş 23 müraciət olmuşdu və daxil olmuş əsas müraciətlər həmin zaman təbii ki, sual olaraq tədris dərslərdə davamiyyət məsələlərinə bağlı sorğular var idi və tədrisin təşkilinə bağlı suallar vardı. Eyni zamanda bu müddət ərzində hansı təhsil məsələlərində hansı qərarlar veriləcək kimi əsasən bu suallar Təhsil Nazirliyinə daxil olmuşdu və bugün Nazirlər Kabinetinin qərargahı tərəfindən yayılmış məlumat demək olar ki, bir çox soruları faktiki olaraq cavablandırdı ki, bu müddət ərzində təlim-tədris prosesləri dayandırıldı müvəqqət olaraq. Yağıd xan və sonda istərdik tamaşaçılara öz tövsiyələrinizi verəsiniz. Mən də çox istəyərdim bir daha müraciət edeyim bizim tamaşaçılarımıza. Bir çox xəstəliklər əksində davranış xəstəlikləridir və disiplin xəstəlikləridir. Bu şəxsi gigiyena qaydalarıdır, respirator gigiyena qaydalarıdır. Biz uşaqlarımıza əvvəldən öyrədirik. Məsələn, çöldən içəri gələndə əl yumaq, əllərinin yuulmasıdır. Soyuq havada havaya uyğun geyinməkləridir, qidalanmalardır. Bunlar çox önəmlidir və yenidən biz bir neçə gündə artıq bunları təkrarlayırıq. Eyni, yəni mən yenə xahiş edirəm, gəlin gigiyena qaydalarına riayət eləyək, xüsusən xəstələrimiz. İnandırım sizi ki, bu sağlamlara aid deyil, bu xəstələrə aiddir. Əgər xəstə olanlar riayət eləsələr, heç bir problem olmayacaq. Qeyd edeyim, eyni zamanda ki, Təhsil Nazirliyi tərəfindən gündəlik əsasına təhsil məsələlərində növbəti günlər ərzində həyata keçirilən profilaktik, tibbi profilaktik tədbirlər barədə müntəzəm olaraq ictimaiyyətə məlumat veriləcək. Təhsil məsələlərin bu müddət ərzində həmin təhsil məsələlərində həyata keçirilən tədbirlər, hansı məsələlərdə onlar tamamlanır, hansında davam etdirilir. Təbii olaraq, müntəzəm olaraq bu müddət ərzində nazirlik məlumatları təqdim edəcək. Təşəkkür edirik gəldiyiniz üçün. İstərdik tamaşaçılar, xatırladım ki, bugün biz proqramımızda koronavirus infeksiyasının yarada biləcəyi təhlükənin qarşısının alınması məqsədi ilə görülən tədbirlərdən danışdıq. Qonaqlarımız Təhsil Nazirliyinin müşaviri Elnur Məmmədov və Nazirlər Kabineti yanında koronavirusla əlaqədar yaradılan qərargahın üzvü, tibbi ərazi bölmələrini idarə etmə birliyinin şöbə rəhbəri Yaqut Qarayeva idi. Proqramı Nigar Sabirqızı təqdim etdi. Bizi izlədiyiniz üçün təşəkkürlər. Thank you.